Yoldaşlar, hər vaxtınız xeyir. Səsim sizə normal gəlirmi? Hamı məni eşidirmi? Salam, hər vaxtınız xeyir. Bəli, səsiniz. Normal. Salam, hər vaxtınız xeyir. Bir balaca ümumi məlumat verib, daha sonra isə dərsimizə başlayacağıq. İstəyirəm sizinlə ilk söhbətimiz son imtahanla bağlı olsun. Son imtahan Dövlət İmtahan Mərkəzinin təşkil etdiyi imtahanların ən bərbadı idi. Çünki uğur faizi baxımından 15%lik uğur oldu. Bu da o deməkdir ki, imtahana girən hər 100 nəfərdən 85-i kəsildi. Dövlət İmtahan Mərkəzinin belə bir statistikası indiyə qədər heç vaxt olmamışdı. Bu bərbad nəticədir. Bu imtahan iştirakçılarının haqqına girməkdir. Bu imtahan iştirakçılarının əziyyətini yerə vurmaqdır. Bunun başqa bir adı yoxdur. Bununla müxtəlif belə deyim, formalarda məşğul oluruq. Sadəcə hal-hazırda ictimaiyyətə açıqlama eləmirik. Mən və digər müəllim yoldaşlar müxtəlif işlər görərək Dövlət İmtahan Mərkəzi ilə bu məsələlərdə müzakirələr aparmağa, bu dəst xəttin düzəldilməsinə və həmçinin də yuxarı orqanlara bu belə deyək, dırnaqarası çox da kobud çıxmasın, özbaşınalığın qarşısı almaq üçün müəyyən təkliflər, müəyyən iradlar bildirəcək ki, növbəti imtahan və ondan sonraki imtahanlarda bu tipli hallarla tələbələr rastlaşmasın. Dövlət İmtahan Mərkəzinin 30 iyun imtahanında BA kateqoriyası üzrə iştirak edən hər 100 insandan 92-si kəsilib. Bu bərbad statistika tələbələrin savadsızlığı demək deyil. Bu imtahan modelinin bərbad səviyyədə çətinləşməsi deməkdir. Və bu məsələdə günah keçisi tələbələr olmalı deyildi. Tələbələrin savadı və biliyi varsa, onlar bu imtahanlarda belə deyək, iştirak edib uğur qazana bilirlərsə və vakansiya tələb edə bilirlərsə, bu onların tam haqqıdır. Bəs bunu necə aradan qaldırmaq olar? Məsələn, bunun ən ideal yollarından biri imtahanların ildə 6 dəfə yox, 4 ya da 3 dəfə keçirilməsidir. Hansı ki, bu da imtahanlar arasında interval olacağına, tələbələrin daha ideal hazırlaşa biləcəyinə və praktik olaraq imtahan nəticələrinin də daha da normallaşacağına və uğur faizi ilə vakant yerlərin uzlaşdırılması ilə nəticələnə bilər. Bu kimi təkliflərlə çıxış edəcək və imtahanlarda, son imtahanda səhv suallar da mövcud idi. Bu səhv suallar qanunvericilik fənnini əhatə edirdi. Bu mövzuda mənim çıxış etməyim etik deyil, çünki bu işi məndən onlarla qat peşəkar görən qanun müəllimləri var. Yəni, qanuna qarışmaq mənim işim deyil. Məntiq informatikada nəsə bir uyğunsuzluq olsaydı, bunu mən mütləq şəkildə elan edib, paylaşım edib, elə sizin önünüzdə gedib bu məsələni həll edərdim. Bu məsələləri qırağa qoymaq, vaxt itirməmək lazımdır. Çünki praktik olaraq cəmi 40 gün sonra bizi növbəti imtahan gözləyir. 40-42 günlük bir periyoddan sonra bizi avqust imtahanı gözləyir. Avqust imtahanı imtahanlar arasında ən az sayılı tələbənin daxil olduğu imtahan hesab olunur. Və mən şəxsən düşünürəm ki, bu imtahana girən tələbə sayı az və imtahandan iradlar kifayət qədər çox olduğu üçün imtahanın uğur faizi çox olacaq. Ən azından bu imtahanla müqayisədə böyük ehtimalla uğur faizi 30%-ə qədər qalxacaq. Və siz bundan yararlanmalısınız və adekvat hərəkətlər eləyərək uğursuzluğu yaddan çıxardıb, çoxunuz təkrar tələbəsiz, çoxunuz uğur qazanmayan tələbələrsiniz. Çox az qismi bu yoldaşların sıfırdan azlaşan tələbədə, ona görə belə çıxış eləyirəm. Ümid edirəm ki, bu qısa müddətdə sizə əlimizdən gələn qədər kömək göstərib və ideal nəticələr əldə etməyinizə çalışacağıq. Mən bu periyod üçün sizə dərs cədvəllərini açıqlamışam. Həftənin 1-ci və 4-cü günləri saat 22:00-da məntiq, 2-ci və 5-ci günləri 22:00-da isə informatika fənni olacaq. Yoldaşlar, bizim proqramımız təxminən 2 ay yarımlıq proqramdır. Və belə deyək, bu proqramın tam çatdırılması üçün bizə minimum 2 ay lazım olur.
Lakin 40 günlük periodda biz nə edə bilərik ki, bütün proqramı çatdıraq? Biz əlavə dərslər təşkil edə bilərik. Biz əlavə dərslər təşkil etməsək, mən bəzi mövzuları tədris etməməli olacağam. Bunu da nə siz istəmirsiniz, nə də mən istəmirəm. Ona görə də biz əlavə dərslər təşkil edəcəyik. Əlavə dərslər həftənin bazar günləri, adətən bazar günləri təşkil olunacaq. Və siz bu periodda əlavə dərslərdə iştirak edəcəksiniz ki, bütün proqramı mənimsəyəsiniz. Ona görə də nəzərinizə çatdırıram ki, arada çox nadir hallarda bir neçə mövzu sizə sərbəst mövzu kimi veriləcək. Sərbəst mövzu nədir? Sərbəst mövzu odur ki, onun izahı sizə dərsdə deyil, video izah şəklində təqdim olunacaq. Mən çalışacağım ki, bu detal ümumiyyətlə olmasın. Ümumiyyətlə. Mən əlimdən gələn qədər bütün mövzuları dərsdə təşkil etməyə çalışacağım. Həm məntiqdən, həm informatikadan. Amma 2 ay yarımlıq proqramı 40 günə, 45 günə bitirmək üçün mütləq bizə əlavə dərslər lazımdır. Bəs necə eləyəcəyik ki, bu dərslərin, belə deyək, siz hər birində iştirak edə biləsiniz və yaxud iştirak edə bilməyəndə kompensasiya edə biləsiniz. Öz dərslərimizdən əlavə həftənin bazar günləri, növbəti bazardan başlayaraq, bu bazar olmayacaq. Növbəti bazardan başlayaraq əlavə dərslər təşkil edəcəyik. Əlavə dərslərinizin mövzuları öncədən seçiləcək, WhatsApp qrupunuza mütəmadi xatırlatma yazılacaq. Bazar günü səhər saatlarında siz Zoom proqramı vasitəsilə qoşulacaqsınız, dərsi dinləyəcəksiniz. Dərsi dinlədinizsə, növbəti bazar həmin dərsi təhvil verəcəksiniz və yeni dərs dinləyəcəksiniz. Yəni, qısacası, dərslərimiz növbəti həftədən etibarən bazar günləri də əlavələr təşkil edilməklə proqram sona çatdırılacaq. Və beləliklə, siz imtahana qədər öz dərslərinizdən savayı təxminən 4 dəfə, 5 dəfə də əlavə dərslərə cəlb olunacaqsınız. Əlavə dərslərdə iştirak məcburidir, yoldaşlar, proqramı bitirmək naminə. Bəs bazar günü mənim işim olsa nə edərəm? Bazar günü sizin işiniz olsa, dərsə qoşula bilməsəz, biz dərsi rekord edəcəyik və WhatsApp qrupunuza göndərəcəyik. Beləliklə, siz dərsə girə bilməsəz, elə həmin gün, axşam, günorta və digər günlər onu mənimsəyə biləcəksiniz. Və çox xahiş edirəm, bu sözümü unutmayın. Düzdür, mesaj kimi də yazacaq sizə, amma çox xahiş edirəm, diqqətli olun bu mövzuda. Bazar günü təşkil edilən, istənilən əlavə dərs növbəti bazar günü təhvil alınacaq. Bazar günü tədris olunan şeyləri həftə içinin mövzularına qatmayın. Oldu. Və biz yoldaşlar bazar günləri nə tədris eləyəcəyik filan onları öncədən yazacağıq. Sizin bir dənə WhatsApp qrupunuz var, hal-hazırda link atdığım. Həmin WhatsApp qrupuna ev tapşırıqları və linklər göndəriləcək. Dərs linkləri. Dərs başlamamışdan 1 dəqiqə öncə, 30 saniyə öncə dərsin linki göndəriləcək. Siz daxil olub dinləyə biləcəksiniz. Əgər dərsə üzürlü səbəblərdən qoşula bilməsəz, əməkdaşlarımıza bu haqda məlumat verməyiniz xahiş olunur. Biz dərsin rekordunu növbəti gün günorta 1-ə qədər atırıq sizə. Yəni, qısacası, bu gün dərs varsa, sabah saat günorta 1-ə qədər dərsin rekordu sizə atılacaq. Dərsdə bu və ya digər səbəbdən iştirak edə bilməyən tələbələr həmin rekordu dinləyə biləcəklər. Videolar imtahanın sonuna qədər sizinlədir. Və bundan savayı test tapşırıqları və kitabların əldə olunması üçün əməkdaşımız Nəzrin xanıma yaza bilərsiniz. Nəzrin xanım onlayn qrupların kuratorudur. Və test tapşırıqları varsa tələbələrimizdə bu heç. Bundan savayı yeni tələbəsinizsə və bizim test toplularımız sizdə yoxdursa, siz bu test toplularını ya ödənişlə əldə edə bilərsiniz, rayonda belə yaşasaz poçtla sizə göndərilir, ya da heç bir xərc çəkmədən WhatsApp qrupunuzda ev tapşırıqlarının skrinləri atılır, onlar üzərindən işləyə bilərsiniz. İnformatikadan 2 vəsait mövcuddur. Hər dərsin nəzəriyyəsi ayrı-ayrı atılır, tələbə özü çap elətdirir, oxuyur və ona görə heç bir ödəniş tələb etmirik. Bir dənə də ümumi konspekt atılır. Konspekt 88 səhifədir. Tədris olunmuş proqramın yenidən təkrarlanması, mənimsənilməsi üçün kiçik bir vəsaitdir.
Ümumi mövzularımızı saysaq, təxminən 10 civarı mövzu var informatikada və bu mövzuların ümumi 170 səhifə civarı bir material mövcuddur. Hər dərs tədris olunduqca həmin dərsin materialı sizə atılacaq. Məsələn, bugün 2 mövzu tədris edəcəyik və tədris etdiyimiz mövzulara dair sizə material göndəriləcək. O materialı PDF kimdə oxuya bilərsiniz, çap elətdirib oxuya bilərsiniz. Materiallar, bax bu materiallar, yəni informatika nəzəriyyəsi tam ödənişsizdir. Test toplusu əldə etmək üçün Nəzrin xanıma yaza bilərsiniz. Almaq istəməsəniz, testlər WhatsApp qrupunuza skrin şəklində göndərilir, özdə dərsdən dərhal sonra. Yəni, yubanma olmadan. Məntiqdən də dərs vəsaitləri var, amma onlar haqqında məntiqin dərs günündə izahat verərəm. Bəlkə bu dəqiqə sizi o məlumatlar yorar. Kimsə ümumi olaraq bütün dərs vəsaitlərini əldə etmək istəyirsə, resepsiyona yazaraq onlar haqqında məlumat toplaya bilər və kursumuzun tələbəsi olduğunuz üçün onlar sizə bir neçəsi alınandan sonra ümumi olaraq bir neçəsi də hədiyyə göndəriləcək. Dərs vəsaitləri haqqında bu qədər. Ümumi olaraq informatika üzrə və məntiq üzrə son imtahan məlumatlarını versək, yoldaşlar. Mən bunu uğurla fəxr edərək demirəm sizə, amma məcburam məlumat verməyə, hər imtahandan sonra ənənə olaraq bunu verirəm. İmtahanda uğur qazanan 408 tələbənin 60 civarı sayı bizim kursa məxsusdur və bu kursumuzun uğuru kimi çox böyük uğurdur. Bütün digər kurslarla müqayisədə, hətta bəzi kurslardan 3 qat, 4 qat, 5 qat çox tələbəmiz qəbul olub. Amma mən bunu özünü ümumi nəticə olaraq uğurlu nəticə saymıram. Elə imtahan olub ki, mənim 130-140 tələbəm uğur qazanıb. Bu Dövlət İmtahan Mərkəzinin uğursuz imtahanı ilə bağlıdır. Yəni, burada kursumuzun və yaxud tələbələrimizin heç bir günahı yoxdur. Lakin, yenə də ən maksimal, ən ideal uğurlar bizə məxsusdur. Və dövlətin son imtahanında düşünün ki, cəmi 38 dənə cəmi BA sertifikatı var. Ölkə üzrə bütün 38 BA sertifikatının 16-sı bizim tələbədir. İkisi isə keçmiş tələbəmizdir. Onlar özləri evdə individual olaraq hazırlaşıb bu məsələni icra ediblər. Yəni, düşünün 38 BA sertifikatının 18-i bizim kursun müdavimlərinə məxsusdur. Məntiq üzrə ən maksimal nəticə də kursumuzun tələbəsinə məxsusdur. 28 məntiq tələbələr arasında müqayisə aparıram təbii ki və 14 informatika. Amma yenə də mən bu imtahanı nə kursumuz üçün, nə dövlət üçün, nə Dövlət İmtahan Mərkəzi üçün, nə də tələbələr üçün uğurlu bir imtahan saymıram. İnşallah belə bir imtahan bir də olmaz. İnşallah tələbələrin haqqına bir daha girilməz. İnşallah bunun üçün də əlimizdən gələn nədirsə, inanın səmiyyətimə, nə bacaramsa eləyəcəm. Nə bacaramsa bir müəllim olaraq eləyəcəm ki, sizin növbəti imtahanınız belə olmasın. Fikrimcə, növbəti imtahan bu qədər söz-söhbətdən sonra ola bilər ki, çox yaxşı bir formada təşkil edilsin və uğur qazananların sayı şiddətli şəkildə artsın. İnşallah siz də onun bəhrəsini görən namizədlərdən olarsınız. İnşallah o dəstiqət axıra kimi də davam edər. Cəmaatı sakitləşdirmək üçün bir imtahanı uğurlu eləyib, qalanını yenə köhnə formata qaytarmazlar. İlk dərs olduğu üçün mən müəyyən qədər məlumatlar vermək məcburiyyətindəyəm. Vaxtınızı alıram, başa düşürəm, amma ilk dərsdə müəyyən şeylər danışmalıyıq. Dərslərimizin formatı nətər təşkil olunur? Dərslərimiz saat yarım qeyd edilib, amma biraz çox olur yoldaşlar. Bu mövzuda sizə reallığı bildirməliyəm. Dərslərimiz, onlayn qruplarımız saat yarımdan çox, 2 saata yaxın müddət əhatə edir. Proqramımız sıxdı deyə, bu periyodda daha çox vaxt ayırmalıyıq. Əlavə dərslərdən savayı dərslərimizin də saatı uzun olmalıdır. Və belə deyək, praktiki olaraq dərslərimizin təşkilatçılığında içində nə olur? 90 dəqiqənin və yaxud 100 dəqiqənin, 110 dəqiqənin içində dərs izahı da olur. Keçmiş dərsdən testlərin həllində səhvləri çıxan tələbələrə səhvlərin izahı da olur və sual-cavab da olur. Və bu periyod çalışacağıq ki, hər dərsin sonunda bir ya 2 dənə də qəbul işləyək tələbələrimizlə birlikdə. Qəbullar üzərindən də icraat aparaq, suallara cavab verək, kömək eləyək, ümumi məsələləri müzakirə eləyək. Proqram son dərs gününə dək davam edəcək. Düşünməyin ki, proqram tez bitər. Proqram 2 aylıq proqramdır.
40-45 gün onu bitirmək özü belə bir qəhrəmanlıqdır və son dərs gününə qədər davam edəcəyik. Dərs təxirə salmadan, hətta əlavə dərslər təşkil edərək proqramı yekunlaşdırmağa çalışacağıq. Bunlardan savayı da bir məlumat da nəzərinizə çatdırım ki, biz bu hazırlıq periodunda belə deyək, bir balaca ümumi sıxlığı nəzərə alaraq və periodun qısalığını nəzərə alaraq tövsiyə edirik ki, əgər bu qruplarda 0 bazalı tələbə varsa, tövsiyəmiz odur ki, siz avqust imtahanına girməyəsiniz. Çünki avqust imtahanı çox qısa periyod sonra baş verəcək. Təxminən 40-42 günlük periyod kifayət edir ki, avqust imtahanının vaxtı gəlib çatsın. Ona görə biz elanlarımızda da demişdik ki, bazalı tələbələrin avqustda getməyi daha məqbul görünür. Bu sizə qarşı bir məhdudiyyət deyil, bu qadağa deyil, hazırlaşmaq sizin şəxsi işinizdir. Bu tövsiyədir. Səmimi bir tövsiyədir ki, sabah bir uğursuzluq olanda düşünməyəsiniz ki, mən hazırlaşdım, niyə uğursuz oldum? Çünki periyod qısadır. Keçmiş tələbələr, bazalı tələbələr, haçansa təcrübəsi olanlar, müəyyən kiçik ballarla kəsilənlər, balını qaldırmaq istəyənlər üçün ideal bir periyoddur. Hamınız üçün xeyirli və uğurlu olsun. İnşallah bu imtahan sizə düşərli olar. İnşallah iyun imtahanını sizə unutturacaq, gözəl nəticələrlə yekunlaşdıracağınız bir imtahan olar və mən ilk dərslərimə başlayıram. Dərsin sonunda kimin sualı olacaqsa qalacaq, yayından çıxmayacaq, suallarını verəcək, mən onun suallarının hamısına cavab verəcəm, ondan sonra dərsi yekunlaşdıracağıq. Yenə deyirəm, oxumalı olduğunuz dərslərin materialı qrupunuza göndəriləcək, testlər də qrupunuza göndəriləcək. Yox, mən o şəkildə istəmirəm, kitab alım deyirsinizsə, kursun kuratorlarından birinə yaza bilərsiniz. Bilimdə ilk dərs olaraq biz böyük bir dərslə başlamalıyıq və sizin də belə deyək, icazənizlə mən hardware mövzusunu sizə tam danışmaq istəyirəm. Normal periodlarda biz hardware mövzusunu 2 yerə bölürük, amma periyod qısa olduğu üçün bu dəfə onu sizə tam danışacağım və yoldaşlar, hardware'dən son imtahanda xarici etmə qurğusunu soruşan bir sual düşmüşdür. Sadə sual idi. Son imtahanda 1-2 mövzudan sual yox idi. Bir dənə də sizə söz deyim, bunu səmimi qəbul edin. Yəni, inanın səmiyyətimə ki, siz son imtahana fokuslanıb hazırlaşmamalısınız. Məsələn, tələbə baxır ki, son imtahanda Sofya'dan sual düşməyib, mən Sofyanı oxumayım. Məsələmdə, Sofyadan əslində sual var idi orada. Sofya ilə əməliyyat sistemlərini sintez eləmişdilər. Növbəti imtahanda Sofyadan 2 dənə sual düşəcəyinin qarantisini və yaxud düşməyəcəyinin qarantisini heç kim bizə verə bilməz. Ona görə tövsiyə edirik ki, bütün mövzulara etinalı şəkildə yanaşın. İndiyə qədər dövlətin təşkil etdiyi heç bir imtahanda, ölkəmiz 30 neçə ildir müstəqildir, bütün imtahanları gözünüzün qabağına gətirin. Heç bir imtahanda 2 dənə çap məsələsi düşməyib. Son imtahanda B kateqoriyasında 2 dənə çap məsələsi salıb. Yəni, praktik olaraq fokuslanmayın ki, bu imtahan 2 dənə çap məsələsi düşmüşsə, gələn imtahanda elə olar. Bəlkə gələn imtahan ümumiyyətlə çap məsələsi düşmədi. Yəni, bu detallara fokuslanaraq hərəkət eləməyin. Bütün proqramı tam mənimsəməyə çalışın. Bütün proqramı tam mənimsəməyin də yolu bütün mövzuları oxumaqdır. Oldu yoldaşlar. Ümid edirəm ki, biz bu mövzular hazırlaşırıq və hamınız bilirsiniz ki, bu mövzuların hansısa birindən axsaqlıq növbəti imtahan üçün sizə uğursuzluq gətirə bilər. Ona görə hər şey oxuyun. Hər şey. Nə var, nə yox, nə tədris olunur oxuyun. Onsuz da biz imtahana yaxın deyirik ki, məsələn, bu mövzudan bu qədər sual düşür, bundan bu qədər. Məsələn, hardware mövzusundan bir dənə sual düşür. Amma bu o demək deyil ki, onu oxumayasınız. Bunu oxunmasaz, klaviatura kombinasiyasını əzbərləməsəz, Word-ə diqqətsiz baxsaz, uğur olmayacaq. Hamınız özünüzə söz verin, mənə söz vermək lazım deyil. Mən sizin sadəcə müəlliminizəm və sizə bu yolda vasitəçi olmağa gəlmişəm, belə düşünün. Və özünüzə söz verin ki, bu qısa müddətdə dişinizi maksimum səviyyədə sıxıb,
Əlinizdən gələn qədər, hətta daha artığını efor sərf eləyərək, bacardığınız qədər ideal oxuyaraq maksimal nəticələrə çatacaqsınız. Və bu uğursuzluğun, bu imtahandakı uğursuzluğun tam əksi, antonimi bir nəticə əldə edəcəksiniz. Həm karyeranız üçün uğurlu bir addım atmış olacaqsınız, həm özünüzü, bizi, ailənizi sevindirmiş olacaqsınız, həm də bu çətin periyodun sonuna gəlmiş olacaqsınız. Bir də vurğulayıram, Allah yolunuzu açıq eləsin, qismətinizdə olan belə deyim, nəticənin ən idealını qazanasınız inşallah. Biz də bu mövzuda sizə əlimizdən gedən qədər kömək eləyəcəyik. Amma çox xahiş edirəm, çox xahiş edirəm, tələb və xahiş edirəm ki, ideal oxuyun. Oxuyun. Gecə-gündüz oxuyun. Və yaxşı nəticə üçün əlinizdən gələn qədər çalışın. Mən bu dərsi bilirəm. Çıxım, tutaq ki, məşğul olun başqa işlə, bunu onsuz da danışıb. Əgər belə düşünəcəksinizsə, indidən qruplarımdan çıxın. Lazım deyil elə hazırlıq. Nə sizə, nə mənə. Əgər siz bu dərsi ideal bilsəydiniz və bundan sonrakıları ideal bilsəydiniz, o nəticəni əldə etməzdiniz. Düz deyil, yoldaşlar. Bir tələbə var, məsələn, tutaq ki, X bir tələbə. Deyir, mən 6 də informatika yazmışam. Məntiqdən qoşulacağım hazırlıqlara, informatikadan yox. 30 sualdan 23 dənə məntiq yazıb, məntiqə qoşulmaq istəyir ki, 25 dənə yazım da, məsələn. Amma 6 dənə informatika yazıb, deyir ki, müəllim, informatikadan bütün videoları atmışsınız, bütün materiallar var, özüm oxuyaram da, özüm məşğul olaram. Deyirəm, praktik olaraq bu necə mümkün ola bilər ki, mən sənlə 2 ay yarım yanbayan olmuşum. Təbii ki, tələbəyə belə çox açıq danışmırıq, çünki etik deyil, o elə bilər ki, kursa cəlb etməyə çalışırıq. 2 ay yarım onunla hazırlıq keçirik. Hər gün dərsləri izah edirik. Testlərini atırıq, qəbulları işləyirik. 6 dənə düz yazır. İndi güya 40 gün öz evdə məşğul olub 15 dənə düz yazacaq. Mümkün hadisə deyil. Real hadisə deyil. Müəllimlə kompakt olub, ideal nəticə göstərmək üçün mütəmadi hazırlaşmaq lazım. Siz bu qərarı vermişsiniz, bu çətin qərarı vermişsiniz ki, bu dəqiqə bu canlı yayındasınız. Xahiş edirəm, məntiqi sonluqla bitirək bu imtahanı. Başlayıram dərsimizi. Səsimdə kəsilmə, qırılma, belə şeylər yoxdur, idealdır hər şey. Əla. Yoldaşlar, hər dərs keçmiş dərsin sual cavabı olacaq, quizi olacaq, testlərdən çıxan səhvlərə baxılacaq, yeni dərslər danışılacaq. Elə bir günümüz olmayacaq ki, hansısa mövzunun üstündə təkrar qalaq. Ona görə maksimum ideal oxumağa üst-üstə toplanmamağa çalışın bu problemləri. Siz bilməlisiniz ki, informatikanın 3 əsas qolu var. Bu qollar hardware, software və brainware'dir. Brainware algoritm təminatıdır və proqramınızda yalnız AS-lərə və rəhbər vəzifələrə, digər istiqamətlərə düşür. Bu arada aranızda AS-yə hazırlaşan varsa, dərsdən sonra mənə mesaj yazsınlar və məlumat versinlər. Onlara bir mövzu əlavə tədrisimiz olacaq deyə məlumatlı olmalıdırlar. Bu arada yadda saxlayın ki, BA-lar üçün də əlavə dərsimiz olacaq. BA və BB-lərin, həmçinin rəhbər vəzifələrin bütün ortaq mövzuları dərslərimizin içərisində ikinci və 5-ci günlər tədris olacaq. Lakin, 2 mövzu var ki, onlar BA-ya düşür, məsələn, BB-yə düşmür. Bir mövzu var ki, məsələn, falan yerə düşür, başqa yerə düşmür. Onlar üçün əlavə dərslər təşkil edəcəyik. O əlavələr də bazar günləri olacaq. Onların da dərs rekordları olacaq. Narahat olmayın. Yoldaşlar, bəs hardware və software nədir? Hardware, kompüterlərin texniki təminatıdır. Yəni, kompüterlərə quraşdırılan, kompüterin daxilində olan bütün qurğular və kompüterə kənardan qoşulan bütün qurğuların adları, təsnifatları, nə işə yaradıqları, hamısı fərdi kompüterin texniki təminatı ya da aparat təminatı adlanır. Və ümumi olaraq biz ona hardware deyirik. Software isə kompüterə qoşulan, quraşdırılan proqramlardır, yoldaşlar. Hardware üçün ən əsas texniki vasitə kompüterdir. Masaüstü fərdi kompüterlər. Və masaüstü fərdi kompüterlərin 4 qurğusu olur. Amma onlardan 3-ü əsas qurğudur.
monitor, sistem bloku ve klaviatura esas qurğudur. Mouse köməkçi qurğudur. Çünki mouse olsa da olmasa da kompüter fəaliyyətini ideal şəkildə həyata keçirir. Mouse olmasa onun işlərini klaviatura vasitəsilə görmək mümkündür. Bəs yoldaşlar, bu qurğuların təyinatı nədir? Monitor məlumatları vizual olaraq istifadəçiyə çatdırır. Sistem bloku, yəni case, bütün vacib qurğuları içərisində saxlayır. Klaviatura məlumatları daxil etməyə kömək edir. Bəs indi biz bu dərsin içində, hardware'nin içində neçə dənə qurğu öyrənəcəyik? Çox qurğu öyrənəcəyik. Biz 50 dənə qurğu öyrənəcəyik. Bəs o qurğuları neçə yerə bölürlər? 2 yerə. 2 əsas yerə. Mərkəzi hissə və periferik hissə. Baxın, nə rahatdır, necə yadda qalandı. Kompüterin ümumi işini idarə edən və onlar olmasa kompüter işləməz deyə düşündüyümüz bütün qurğular mərkəzi hissəyə aiddir. Köməkçi qurğular, kompüterə kənardan qoşulan qurğular isə periferiya qurğularına aiddir. Yoldaşlar, biz hal-hazırda kompüterin mərkəzi hissəsi ilə tanış olacağıq və mərkəzi hissə bütün kompüterin işləməsini təmin edən qurğular, vacib qurğular toplaşıblar hara? Sistem blokunun daxilinə. Sistem blokunun daxilində hansı qurğular mövcuddur? Məsələn, kuller, ventilator, sərinkeş, yəni digər adlarıyla, qidalanma bloku, yəni enerji bloku, ana plata, yəni main board, digər adıyla motherboard, naqillər toplusu, yəni sistem şini və sərt disk, yəni hard disk. Yoldaşlar, sistem blokunun öz funksiyası nədir? İçərisindəki vacib qurğuları, mərkəzi hissəyə aid olan qurğuları öz daxilində saxlamaq, kənar təsirlərdən qorumaq, nəmişlikdən, tozdan, sudan, zərbədən və s. Bunlardan ana plata, main board, ən vacib qurğudur ki, hansı ki bütün elementləri 15'e yaxın qurğunu öz üzərində saxlayan dəmir lövhədir. Kuller isə ventilator, qızan qurğuları soyutmaq üçün istifadə olunan bir sərinkeşdir. Bəs qidalanma bloku nədir? Kompüteri enerji mənbəyinə, yəni rozetkaya taxanda, oradan enerjini alan və digər qurğulara paylayan kimdir? Enerji bloku, qidalanma bloku. Bütün kompüterin sistem bloku daxilindəki vacib qurğuları bir-birlə əlaqələndirən, onlardan bir-birinə keçidi təmin edən isə naqillər toplusudur, yəni sistem şini. Burada bir topa naqil görürsünüz. Onların adıdır. Naqillər toplusu və yaxud sistem şini. Bəs bunun içində nə qaldı ki, bizim ondan tanışlığımız vacibdir, onu da bilməliyik. Bu da sərt diskdir. Sərt disk nədir? Sərt disk xarici yaddaş qurğusudur. Deyirsiniz ki, ay müəllim, xarici yaddaş qurğusudursa, niyə sistem blokunun içində yerləşir? Çünki sərt disk zavodda kompüterin daxilinə taxılır ki, istifadəçinin evinə o kompüter çatanda istifadəçinin məlumatlarını yaddaşda saxlamaq üçün bir vasitə olsun. Ümumiyyətlə, informatikada yaddaş qurğuları iki cür olur. Daxili, xarici. Bütün daxili yaddaş qurğuları. Bütün daxili yaddaş qurğuları ana platanın üzərində yerləşir. Xarici yaddaş qurğuları isə kompüterə kənardan qoşulur. CD disklər, hard disklər, flash kartlar, toy kasetləri və s. Ona görə hard diskə xarici yaddaş qurğusu deyirik. Çünki o kompüterə xaricdən də qoşula bilir, sistem blokunun içində də ola bilir. Bir də sistem blokunun üstündə nə var? Kompüteri söndürüb yandırmaq üçün power düyməsi və kompüteri yenidən başlatmaq üçün reset düyməsi. Bir də disklərin daxil olub, oxunulub, silinməsi, pozulması, yazılması üçün optik disk oxuyucusu. Yoldaşlar, zəhmət olmasa chat bölməsinə daxil olun. Chat bölməsində mesaj yazılan yerin üstündə mənim adımı və soyadımı seçin. Mən indi danışdıqlarımla bağlı sizə suallar verəcəm və necə yadda saxladığınızı və dərsə necə diqqətlə qulaq asdığınızı yoxlayacağıq. Uğurlu olubsa bura qədər danışdıqlarım, bundan sonra danışacağım. Ortada bir dənə də fasilə verib bir dəfə də eləyəcəyik bunu və bir dəfə də. Yaxşı. Zəhmət olmasa chat bölməsinə daxil olun. Hər biriniz bir dənə üstə gəldən, çıxdan atın ki, görüm kimlər iştirak edəcək sual cavabda.
və kimlər açıq şəkildə yazır, onlara deyim qapalı yazsınlar. Əminə Yaqub, zəhmət olmasa qapalı yazın. Cəlilli Gülşən, qapalı yazın. Tamerlan, qapalı yazın. Direct bölməsində adlar siyahısından seçin Süleymanlı Vüqarı və mənə göndərin mesajı. Digər yoldaşlarınız görməsin. Ekranda qara bir hissə görürsünüzsə, ondan narahat olmayın. O, sizin mənə yazdığınız mesajları göstərən paneldir. Sizə gizlidir ki, siz hamının yazdığını görməyəsiniz. Bu Zoom-un məxfili siyasətidir. Bəli, gəlir mesajlarınız. Gəlin, danışdıqlarımızı diskussiya edək. Cəlili Gülşən, yəqin ki, mikrofona toxunmuşsunuz. Başlayaq. Yoldaşlar, informatika elminin 3 əsas qolu, hardware, software və brainware-nin adlarını öyrəndik. Kompüterin qurğuları, onların işləmə prinsiplərini öyrənən qolu necə adlanır? Bəli, düzgün cavab hardware adlanır. Hardware-də öyrəndiyimiz qurğular neçə yerə bölünür texniki cəhətdən? Və hansılardır? Bəli, yoldaşlar. Hardware kompüterin texniki təminatıdır və iki yerə bölünür. Mərkəzi hissə və periferik hissə. Mərkəzi hissədə kompüterin işləməsini təmin edən vacib qurğulardır. Periferik hissədə isə kompüterə kənardan qoşulan, yalnız istifadəçinin işini asanlaşdıran qurğulardır. Yaxşı yoldaşlar, kompüterin bir kompüter kimi ideal fəaliyyət göstərməsi üçün 3 əsas qurğu var. Bu 3 əsas qurğu hansıdır? Bəli, monitor, sistem bloku və klaviatura. Bəs yoldaşlar, məlumatları vizual olaraq istifadəçiyə çatdıran qurğu hansıdır? Bəli, monitordur. Bütün vacib qurğuları öz içərisində saxlayan, onları xarici təsirlərdən qoruyan nədir? Çalışın cavab verəndə həm Azərbaycanca, həm ingiliscə cavab verin. Nə qədər alternativ cavab bilirsinizsə, hamısını verin. Düzgün cavab sistem bloku və yaxud case. Bəs məlumat daxil etməyə kömək edən kimdir? Düzdür, düzdür. Klaviatura. Bəs hansı qurğudur ki, bu üç əsas qurğudan biri deyil, amma o da köməkçi qurğudur, idarə etməni təmin eləyir. Kompüterin ekranında kursor vasitəsilə hərəkəti təmin edir. Düzgün cavab, bəli, mouse. Sistem blokunun üzərində hansı qurğu kompüteri söndürüb yandırır? Və hansı qurğu kompüterin yenidən başlamasını təmin edir? Söndürüb yandıran power, yenidən başladan isə reset düyməsidir. Yoldaşlar, bəs sizcə kompüterin sistem blokunun içərisində 5 vacib qurğu hansıdır? Görək kimin yadında qaldı? Bunlar
sistem blokunun daxilindəki vacib qurğular. Kullerdir, yəni ventilyator. Ana platadır, yəni motherboard, mainboard. Qidalanma blokudur, yəni enerji bloku. Və naqillər toplusudur, yəni sistem şini ya da sistem interfeysi. Bir də sərt disk, yəni hard disk. Yoldaşlar, bunlardan hansı xarici yaddaş qrupusu olsa da sistem blokunun içində yerləşirdi? Bəli. Hard disk, yəni bizim dildə desək, sərt disk. Hətta digər alternativ adı isə HDD. HDD. Winchester'da bəli deyirlər, Winchester'da deyirlər. Bəs yoldaşlar, qızan qurğuları nə vasitəsilə soyduruq? Hansı qurğu vasitəsilə? Bəli, kuller vasitəsilə, ventilyator vasitəsilə. Bəs sistem bloku daxilindəki vacib qurğuları bir-birlərinə nə əlaqələndirir? Şəxsidə yazmayan yoldaşlar üçün şəxsidə yazmağın qaydası ilə bağlı video izah göndərmişik qrupa. Gülşən zəhmət olmasa o video izaha baxaraq şəxsidə yazmağı öyrənin və növbəti dərsdən yalnız şəxsidə yazın. Yaxşı, çünki məntiqdə filan da belə olur, qarışıqlıq olur. Məsələn, biri test tapır, digəri cavabı görmək istəmir, amma sizin yazdığınız mesaj onun ekranına çıxır. Maksimum səviyyədə bunu diqqət yetirməyinizi, əgər bacarmırsınızsa əməkdaşımıza yazmağı, əməkdaşlarınızdan birinə yazaraq kömək almağı unutmayın. Onda siz belə deyək, bu dərslik sual-cavabda iştirak etməməyə çalışın, əgər alındıra bilmirsinizsə. Növbəti dərs üçün artıq əməkdaşımız sizə köməklik göstərər və siz də ürəyini istəyən kimi iştirak edərsiniz. Əməkdaşımıza yazmaq üçün orada 25-29 nömrəsi ilə bitən şəxsə yazaraq bunun qaydasını öyrənə bilərsiniz. Bəli, sistem bloku daxilindəki vacib qurğuları əlaqələndirir sistem şini. Yoldaşlar, belə bir məlumat da var. Bunu bayaq demədim. Sistem şininin standartları var, yəni tipləri. İSA var, E-İSA var, bir də PCI var. Yəni, naqillər toplusunun 3 modeli mövcuddur. İSA, E-İSA, bir də PCI. Yoldaşlar, bəs elektrik cərəyan mənbəyindən enerjini alıb digər qurğulara ötürən kimdir? Əla, düzgün cavab qidalanma bloku və yaxud enerji bloku. Mən davam edirəm dərsin digər hissəsini danışmağa. Yoldaşlar, bax bu sistem blokunun içində çoxlu qurğulardan danışdıq. Hər birinin təyinatını bildiniz. Biz indi keçək ana platanın üstünə. Ana platanın üstündə 15 civarı qurğu var. Bax, onların hamısını burada sıralamışam. Mikroprosesor, RAM, ROM, cache, KMOS, səs kartı, video kart, register yaddaş, flash yaddaş, video yaddaş, chipset, portlar, riyazi prosesor, sayğac, takt impulsları generatoru və qurğuların adaptörü. Siz ana plata üzərindəki qurğularla tanış olursunuz hal-hazırda. Yoldaşlar, sistem blokunun içərisində 5 vacib qurğu oldu. O 5 vacib qurğudan biri də ana plata. Onun da üzərində təxminən 15-ə yaxın qurğu. Bu qurğuların həm ana plata üzərində olduğunu öyrənməlisiniz, həm də hər birinin nə işə yaradığını. İnsanda beyin hansı funksiyaya malikdirsə, kompüterdə də mikroprosesor həmin funksiyaya malikdir.
Mikroprosesör kompüterin hesab məntiqi işlərini icra edir və idarə etməni təmin edir. Kompüterin işini idarə edir, informasiyanı emal edir. Mikroprosesorun da iki dənə hissəsi var yoldaşlar. ALU və CPU. Central Processing Unit mərkəzi emal qurğusu, ALU Arithmetic Logic Unit hesabi məntiqi qurğu. Bilməlisiniz ki, kompüterin 5 əsas xarakteristikası var. Üzr istəyirəm, kompüterin mikroprosesorunun. Yəni, biz mikroprosesorun keyfiyyətini necə başa düşə bilərik? Bu 5 əsas xarakteristikayla. Kompüterin 1 saniyədə yerinə yetirə bildiyi əməliyyatların sayı tak tezliyidir. Onun tak tezliyi nə qədər yüksək olsa, kompüter o qədər güclü kompüterdir. Megahertz ya da gigahertz ilə ölçülür. Kompüterlər bilirsiniz ki, hər bir detalı 0 və 1-lərə çevirirlər. 0 və 1-lərin ümumi sayına mərtəbəlilik deyirlər. Bu da bir xarakteristikadır. Kompüter dayanmadan nə qədər işləyə bilər? Bu onun işçi gərginliyidir. Kompüterin keş yaddaşı və əmrlər toplusu da onun mikroprosesorunun xarakteristikalarından digərləridir. Əmrlər toplusu kompüterin icra edə biləcəyi, prosesorun icra edə biləcəyi ümumi əmrlərin say miqdarıdır. Bunların ən azından adlarını yaxşı şəkildə yadda saxlayırsınız. Təriflərini də gözə yarı ən azından çıxdaş edə biləcəyiniz şəkildə yadda saxlamaya çalışırsınız. Əslində heç də çətin deyil. Vərdiş tələb olunur. Baxın, kompüterin 1 saniyədə yerinə yetirə bildiyi əmrlərin sayı. Vahid anda. Vahid an 1 saniyədir. Tak tezliyi. Götürə bildiyi bitlərin sayı. Bitlərin sayı mərtəbəlilik. İnformasiya paketlərinin sayı işçi gərginlik. Prosesora yaddaşın təsiri keş yaddaş. Müxtəlif tip əmrlərin miqdarı, əmrlər toplusu. Özünüz üçün kilit sözlər seçirsiniz və yaxşı yadda saxlamaya çalışırsınız. Bəs yoldaşlar, nədir RAM? Nədir ROM? Bunlar kompüterin ən vacib yaddaş qurğularıdır. Bir şey unutmayın. Kompüterin xarici yaddaş qurğuları bizim işimizə yarayır. Bizim çəkdirdiyimiz şəkilləri, videoları, nələrimizi isə saxlamaq üçün. Amma kompüterin daxili yaddaş qurğuları kompüterin işini yarayır. Baxın, əməli yaddaş, daimi yaddaş, keş yaddaş, registr yaddaş, KMOS yaddaş, flash yaddaş, video yaddaş. Neçə dənə yaddaş saydıq? 7 dənə yaddaş var ki, bunlar nədirlər? Daxili yaddaş qurğuları. Hardadılar? Ana platanın üstündə. Ana platanın üstündədirsə daxili yaddaş qurğusudur. Kompüterə kənardan qoşulursa xarici yaddaş qurğusudur. RAM nədir? Bax, bu dəqiqə biz nə edirik? PDF açıb qoymuşam önünüzə və Zoom-da dərs keçirik. Düz deyil. Zoom işləyir, PDF açan proqram işləyir. İş harda gedir? RAM-da. Kompüterin RAM-ı nə qədər çox olsa, o qədər ideal işləyər. RAM müvəqqəti yaddaşdır. İşin getdiyi yaddaşdır və enerjidən asılı yaddaşdır. Çünki ani olaraq işıqlar sönsə, kompüterimin cərəyan mənbəyindən axıntısı dayansa nə olar? Dərsimiz yarımçıq qalar. Ona görə RAM nədir? Əməli yaddaş. Bəs ROM nədir? Zavodda yazılanları yadında saxlayan yaddaş. Yəni daimi yaddaş. Bu yaddaş silinmir, pozulmur, kompüter sönəndə ona bir şey olmur. Zavodda kompüterin beyninə nə yazıblar? Onlar hamısı harda saxlanılır? ROM-da. Read only memory. Enerjidən asılı zat deyil. Sadəcə məlumatları yadında saxlayır. Yoldaşlar, olur girirsiniz kompüterə, bir lap telefonla nümunə göstərim. Bir YouTube'a girirsiniz. Baxırsınız ki, YouTube 3-4 saniyə açıldı. Sonra YouTube'dan çıxırsınız, bir mesajınıza zada cavab verirsiniz. Təzədən YouTube'a girəndə görürsünüz ki, YouTube 1 saniyə açıldı. Niyə? Çünki keş yaddaş var. Keş yaddaş əməli yaddaşa, yəni kimə? RAM-a sürətli müraciət təmin edir. Keş yaddaş proqramların açıq proqramları arxa fonda yadında saxlayır ki, birazdan bir də girə bilsin. Registr yaddaş isə emal edici yaddaşdır. Kompüterin mikroprosesorunun üzərində oyuqlar var. Həmin oyuqlar
Register yaddaş adlanır. Register yaddaş informasiyanı emal edir. Bir de ekranda görüntü saxlayan video yaddaş var. Hansı ki biz bu dəqiqə ekranda görüntüləri kimin sayəsində saxlamışıq? Video yaddaşın sayəsində. Ekranda görüntüləri saxlayır, enerjidən də asılıdır. Flash yaddaş heç vaxt düşməyib imtahanlara. Enerjiden asılı olmayan, yenidən proqramlaşdırıla bilən bir yaddaşdır. KMOS da adına baxın, Complementary Metal Oxide Semiconductor. Nə deməkdir? Siz kompüteri söndürürsünüz, amma KMOS-un sayəsində ayın tarixi, parol, vaxt konfigurasiyaları filan, yəni kalendar parametrləri yaddaşda saxlanmış olur. Sən kompüteri söndürüb gelsən tətilə bir aylıq. Qayıdıb görsən ki, KMOS sənin kompüterin saatını, tarixini, parollarını saxlayıb yadında. Çünki KMOS-un bateriyası var, ana platanın üzərində yerləşir. Sizə sual versə ki, 7 dənə daxili yaddaş qurğusundan hansılar elektrik enerjisindən asılıdır? Deyəcəksiniz əməli yaddaş. Niyə? Çünki iş orada gedir. Bu dəqiqə biz Zoom-da dərs keçirik. Zoom-da RAM-da. Çay var. Mikrofonu bağlayın. Çay seyirada bir dana. Qorxmaz. Mikrofona nəzarət edin. Sonra ikinci elektrik enerjisine asılı yaddaşımız keş. Kompüter sönülü olsa keş neyimize lazım? Kompüter yanık olanda, açılı olanda, yani açık olanda sen X, Y adlı programlarda daha süratli keçersen diye var keş yaddaş. Register yaddaş informasiyanı emal edir diye o da enerjiden asılıdır. Video yaddaş da ekranda görüntünü saxlayır diye o da elektrik enerjisindən asılıdır. Tələbələr fikirləşir ki, bax indi mən bunları necə yadımda saxlayacağım? Biri burada yazılıb, biri burada, biri burada. Görün axırda sizin üçün neynəmişik? Ümumiyyətlə bu dərsiniz 9 səhifəlik dərsdir və son 2 səhifə yuxarıda yazılan 7 səhifədən çıxan nəticələrdir. Məsələn, baxın, sistem blokunun daxilindəki qurğular az əvvəl danışmışdıq. Ana plata üzərindəki qurğular az əvvəl danışmışdıq. Mikroprosesorun xarakteristikaları az əvvəl danışmışdıq. Sonra burada ne var? Yaddaş qurğuları, daxili yaddaş qurğuları, onların enerjiden asılı olanları, olmayanları çok qəşəng cədvəllər qurmuşam sizin üçün. Və siz onlardan istifadə edərək hər şeyi rahat yadda saxlaya bilərsiniz. Xeyr şəlalə, konspektdən kifayət etməz. Nəzəriyyələrdən oxuyun. Deyim, tələbələrin başına az qalıb oyun açsın. Ona görə çalışın hər şeyi nəzəriyyələrdən oxuyun. Cəmi 7 səhifəlik nəzəriyyədir. Ümid edirəm ki, siz bunu növbət dərsəkidə oxuyacaqsınız. Növbət dərs 2 dənə balaca mövzu keçəcəm. Cəmi heç 5 səhifə olmayacaq. Siz yenidən bunu təkrarlayarak onu oxuya biləcəksiniz. Yoldaşlar, ana platanın üzərində olan 5-6 dənə qurğu qaldı. Onları da danışıram. Sonra danışdıqlarımı sual-cavab edirik. 3-4 dəqiqə dincəlirsiniz. Dərsin ikinci hissəsinə, daha asan hissəsinə keçirik. Oldu. Ana plata üzərində qurğulardan mikroprosesoru danışdıq. RAM-ı, ROM-u, keşi, registerı, KMOS-u, flaşı və video yaddaşı gördünüz. Gəlin indi səs kartı ilə video kartdan danışım. Bunlar da sadədir. Bax, mən bu dəqiqə danışıram. Səsim ağızdan çıxır, daxil olur mikrofona. Mikrofon səsimi ötürür kompüterə, bununla da işi bitir. Kompüterin içində səs kartı səsimi götürür, çevirir rəqəmsala, rəqəmsal formada çatdırır sizə. Sizin kompüterinizdəki səs kartı da təzdən o səsi çevirir, adi insan səsi kimi kolonkadan çıxardır. İnsan səsinə deyirlər analog informasiya. Kompüterin başa düşdüyünə deyirlər rəqəmsal. İnsan analog, kompüter rəqəmsal. Eşitmişdə satılan hər şey nə deyirlər? Digital phone, digital computer, digital nə bilim TV və s. Yəni rəqəmsal. Onda biz bu səs kartının tərifini necə yadımızda saxlayaq? Səs kartı analog səs siqnallarını rəqəmsala, rəqəmsalı analoga çevirir. Bu qədər. Video kartı isə analog görüntü siqnallarını rəqəmsala, rəqəmsalı analoga çevirir. Bu qədər. Bəs yoldaşlar, ana plat üzərində bu 15 dənə qurğu saydıq. Bayaqdan bu
Qara yazdıqlarımız onun üzərindəki qurğulardır. Bu qurğuların bir-biri əlaqəsini kim təmin edir? Chipset təmin edir. Chipset, ana plata üzərindəki qurğuları əlaqələndirən, informasiya mübadiləsi təşkil edən bir qurğudur. Burada BIOS'un üstündən keçdik. Çünki BIOS qurğu deyil, o proqramdır və ROM-un zavod parametrlərini özündə saxlayan yaddaşın, yəni ROM-un içində gəlir. BIOS'un açılışına baxın. Basic Input Output System. Baza giriş-çıxış sistemi. Kompüter yandırılanda BIOS vasitəsilə əməliyyat sistemi RAM-a gətirilir. Həmçinin BIOS qurğuları yoxlayır. Görsün hansı yaxşı işləyir, hansı pis işləyir. BIOS proqramdır. BIOS əməliyyat sistemini hard diskdən RAM-a gətirir. Yazmışam. Bu onun boot prosesi adlanır. Bir də kompüter yanana qədər yoxlayır qurğuları görsün hansı pis işləyir, sizə məlumat versin. Bu da host adlanır. Və yoldaşlar, siz bəzən görmüşsünüz kompüter yananda qara ekranda yazılar çıxır, ya bir dənə siqnal səsi gəlir. Bu hamısı BIOS'un işidir. Və nəhayət, kompüterin mərkəzi hissəsinin son qurğusu, portlar, notebookların solunda və sağında olsa da, amma masaüstü kompüterlərin sistem blokunun arxasına baxacaq şəkildə portlar yerləşir. Portlar ana platanın üstündə yerləşir. Amma ana platanı elə bərkidirlər ki, çölə çıxsın bu portlar və xarici qurğuların şunurları, naqilləri həmin portlara girə bilsin. Onda port nədir? Xarici qurğuları kompüterlə əlaqələndirən yuvalar. Neçə cürdür? 2 cür. Ardıcıl və paralel. Paralel portlar LPT və VGA-dır. Ardıcıl portlar isə yerdə qalanlar. PS2 yaşıl rəngli və bənövşəyi rəngli olmaqla 2 cür rastımıza çıxan portdur. Yaşıl rəngi ilə mouse, bənövşəyi rəngi ilə isə klaviaturanı qoşurlar. COM portu köhnəlmiş portlardan biridir. Günümüzdə aktual deyil. Mouse və zəif modemləri qoşur. LPT portu faksı, printeri, LAN portu internetə qoşulmanı, modemi filan qoşur. VGA ilə HDMI proyektoru qoşur, monitoru qoşur. VGA proyektoru qoşdusa səsi eşitmirsiniz, görüntünü görürsünüz. HDMI qoşdusa proyektoru, siz həm səsi, həm görüntünü görürsünüz. Çünki HDMI VGA-dan üstündür. Günümüzdə bütün portları nə ilə əvəz ediblər yoldaşlar? USB ilə. USB portu dünyada 127 dənə qurğunu qoşa bilir. Universal portdur. Yalnız 2 portu əvəz edə bilmir. HDMI ilə VGA-nı. IEE 1394 portu isə Apple'ın rəqibidir. Daha doğrusu Apple firmasının USB üçün rəqibidir, amma işləməyib. AUX portu da səs üçündür. Kolonkanı, mikrofonu filan qoşur. Siz xarici qurğuları kompüterə qoşanda, xarici qurğularla kompüteri əlaqələndirən cihaza kontroller deyəcəksiniz, proqramı isə driver. Düşünün ki, siz getdiniz bir dənə printer aldınız, gətirdiniz kompüterə qoşdunuz, kompüterinizin kontrolleri həmin printeri tanıdı və başladı işləməyə. Bir də siz həmin printerin üstündən çıxan driveri kompüterə yazmalısınız ki, kompüterinizin əməliyyat sistemi həmin qurğunu qəbul edə bilsin, tanış ola bilsin. Xarici qurğularla kompüterə əlaqələndirən qurğu kontroller, xarici qurğularla əməliyyat sisteminə əlaqələndirən proqram isə driver adlanır. Biz bax burada bu dərsin ən çətin hissəsini bitirdik. Bundan sonraki hissə çox asandır. Burada 3-4 dənə də qurğu adları var. Heç vaxt imtahanlara düşməyib. Amma mən onların da təriflərini vermişəm ki, siz heç bir tərəddüd yaşamayasınız. Biz ikinci hissəyə, yəni periferiya hissəsinə keçməmişdən öncə danışdıqlarımızı sizdən yenə sual-cavab edək. Sual-cavabdan sonra 2 dəqiqəlik fasilə eləyək, beyniniz dincəlsin. Daha sonra davam edək. Yoldaşlar, çalışacağım göstərməyim danışdıqlarımı sizə ki, görək yadınızda qalıbmı? Ana plata üzərində olan qurğulardan hansı qurğu kompüterin işini emal edir və qurğuların işini idarə edir?
Yadda saxlayın. Emal sözünü gördünüzsə, deməli söhbət mikroprosesordan gedir. Mikroprosesorun hansı iki hissəsi mövcud idi? Bəli, CPU və ALU. Məntiqi hissə hansıdır? CPU yoxsa ALU? Bəli, logic sözündən yadda saxlamalısınız. Logic, ALU. Digər isə idarəetmə qurğusu, Central Processing Unit, mərkəzi emal qurğusu. Yoldaşlar, işin orada getdiyi müvəqqəti yaddaş, enerjidən asılı yaddaş hansıdır? İş orada gedir. Proseslər orada icra olunur. Bəli, RAM-dır, əməli yaddaş. Bəs əməli yaddaşda sürətli müraciəti kim təmin edir? Hansı ki, dediyimi aktiv proqramlar yadında saxlayır ki, daha tez açsın. Düzgün cavab keş yaddaşdır, bəli. Zavod parametrlərini özündə saxlayan, yalnız belə deyək də, o məlumatları daxilində saxlayan və BIOS da onun içindədir. Bu hansı proqramdır? Redaktə oluna bilmir, silinə bilmir, pozula bilmir. Yalnız zavodda yazılanları saxlayıb yadında. Bəli, düzgün cavab ROM-dur, ROM. Bəs yoldaşlar, saat, tarix, vaxt, kalendar tipli məlumatların yadda saxlanılması hansı qurğunun işidir? Düzgün cavab KMOS. KMOS'un ana plata üzərində neyi var? Ana plata üzərində KMOS'un neyi var yoldaşlar? Neyin sayəsində o məlumatları yadında saxlayır? Düzgün cavab batareyası. Yoldaşlar, kompüterin, əməliyyat sisteminin belə deyək, kompüterin əməliyyat sisteminin hard diskdən RAM-a yüklənməsi hansı proqramın vasitəsilə baş verir? Hansı proqramın işidir? Kim eləyir bunu? Bəli. Bu işi BIOS həyata keçirir. BIOS bundan başqa nə edir? Post prosesi var ya, BIOS'un post prosesi. Nə edir? Daxili qurğuları bəli, yoxlayır, testləşdirir. Düzdür, haqlısınız. Analog səs siqnallarını rəqəmsala, rəqəmsal səs siqnallarını analoqa çevirən hansı qurğudur? Səs kartı, bəli. Bəs analog görüntü siqnallarını rəqəmsaldan analoqa çevirən nədir?
Video kart. Video kart. Ekranda görüntünü saxlayan yaddaş hansıdır? Ekranda görüntünü saxlayan yaddaş. Bəli, video yaddaşdır. Bəs mikroprosesorun daxili oyuqları var, hansı ki emal edici yaddaşdır. Enerjidən də asılıdır. O hansıdır? Emal edici oyuq, emal edici yaddaş sözü gördünüz, cavabı verməlisiniz registr. Özdə bilin ki, registr ən sürətli daxili yaddaşdır. Ən sürətli daxili yaddaş qurğumuz registrdir. Registrdən sonra RAM-dır, üzr istəyirəm, bircə dəqiqə, keşdi, keş, sonra RAM, sonra ROM. Deyirsiniz ki, müəllim, niyə keş RAM-dan sürətlidir? Çünki keş RAM-a sürətli müraciət təmin edirsə, deməli ondan daha sürətlidir. Bəs sizin fikrinizcə hansı qurğudur ki, ana plata üzərində yerləşən qurğuları bir-birlə əlaqələndirir? Düzgün cavab chipsetdir, bəli. Yoldaşlar, xarici qurğularla kompüteri əlaqələndirən yuvalar necə adlanır bəs? Portlar. Bütün portları əvəz edə bilən port hansıdır? USB portudur, bəli. PS2 portunun bənövşəyi rəngi ilə nəyi qoşmaq olur? Bəli, klaviaturan. Yoldaşlar, demək olar ki, dərsin 65-70%-ni danışmışam. Mənə qısa bir məlumat lazımdır. Bir kiçik bir sözlə ifadə edin. Hər şey qaydasındadırmı? Normal mənimsəyə bilirsinizmi? Yaxşıdırmı? Və yaxud tutaq ki, çoxdur məlumat, azdır, yox, öyrənə bilərik. Bu tipli belə xırda məlumatlar verməyiniz kifayət. Hər şey qaydasındadırsa 2 dəqiqəlik fasilə elan edirik. Fasiləmiz həqiqətən də düz 2 dəqiqə davam edəcək. Yəni çox uzaqlaşmayın telefondan. 2 dəqiqəlik fasilədən sonra yenidən qalan hissəni danışırıq. Qalan hissəni danışandan sonra elə qalan hissəni də sual cavab edirik. Görək yaddaşımız necədir, görək diqqətimiz necədir, kim maraqlanır, kim maraqlanmır. Sonra belə deyək, ev tapşırığını təyin edib, testləri filan vurğulayıb, dərsi yekunlaşdıracağıq. Təbii ki, dərsin sonunda mənə suallarınızı da ünvanlaya biləcəksiniz. İlk dəfə qoşulanlar onları maraqlandıran bütün detallara aydınlıq gətirəcək. Yoldaşlar, 2 dəqiqəlik fasilə boyunca mikrofonun bağlı qalacaq. 23:09-dan etibarən danışmağa davam edəcəyik.
Yoldaşlar, indi isə davam edirik periferiya qurğuları ilə. Periferiya qurğuları nədir? Periferiya qurğuları kompüterin kənardan qoşulan qurğularıdır. Hansı ki o qurğular kompüterdə 3 istiqamətdə iş görür. Daxil etmə, xaric etmə işi görürlər, idarə etmə işi görürlər və xarici yaddaş qurğusu funksiyasını icra edirlər. Nədir xarici yaddaş qurğusu? Nədir daxil etmə, xaric etmə qurğusu? Nədir idarə etmə qurğusu? Gəlin bunları tanıyaq. Birinci, idarə etmə qurğularından başlayaq. İdarə etmə qurğuları kompüterin işinin idarə olunmağına kömək edən qurğulardır. Bunlar standart mouse'dur, USB portu ilə qoşulur. Trackball'dur, hansı ki üzərindəki dircək vasitəsilə, hətta UZI aparatlarının, tutaq ki, insan orqanlarını yoxlamaq üçün UZI aparatlarının qolu belə trackball adlanır. Bu joystickdir. Joystick, stick sözündən götürülüb çubuq deməkdir. Oyun konsollarına qoşulur. Bu pen mouse'dur. Pen mouse digitizerlərlə, yəni qrafiki planşetlərlə işləyir. Asan xidmətlərdə falan buna kifayət qədər rast gəlmisiniz. Bu da joypaddir. Adətən buna PlayStation pultu deyirlər. Yəni oyun konsoludur bu da. Bu isə touchpaddir. Mouse'u notebookda toxunuşla əvəz edən detaldır. Yoldaşlar, bu altısı da nədir? İdarə etmə qurğusu. İdarə etmə qurğuları haqqında məlumat elə bu qədərdir. Sonra nə var orada? Var xarici yaddaş qurğuları. Biz bayaq dedik axı, daxili yaddaş qurğuları da var, xarici yaddaş qurğuları da var. Daxili yaddaş qurğularının xarici yaddaş qurğularından fərqi nədir? Çox qəşəng bir detala toxunacağım və bu 2 dəfə qəbula düşüb. Deyir ki, xarici yaddaş qurğuları ilə daxili yaddaş qurğularının fərqi nədir? Əsas fərqi. Tələbələr deyir ki, daxili yaddaş qurğuları daxildədir, xarici yaddaş qurğuları xaricdə. Düz deyir, bu cümlə düzdür. Amma daxili yaddaş qurğuları hamısı ana plata üzərində yerləşir və sistemin işinə kömək edir. Xarici yaddaş qurğuları hamısı xaricdən qoşulur kompüterə və istifadəçinin işinə kömək edir. Və əsas fərq bilirsiniz nədir? Xarici yaddaş qurğularının hər biri daşına bilir. Nə deməkdir daşına bilmək? Yəni cibvə qoyub aparırsan arası. Sən burada nə qədər xarici yaddaş qurğusu görürsən, bunların istənilən birini cibvə, sumkava qoyub apara bilərsən. Xarici yaddaş qurğularının daxili yaddaş qurğularından əsas fərqi 1. Daşına bilməyi, 2. Bütün xarici yaddaş qurğuları elektrik enerjisindən asılı deyil. Daxili yaddaş qurğuları isə biraz asılıdır, biraz asılı deyil. Bildiniz də, register, cache, RAM və video yaddaş elektrik enerjisindən asılıdır. Bir də istisna nədir? Xarici yaddaş qurğusu olsa da hard disk və yaxud da SSD sistem blokunun içərisində yerləşdirilə bilər. Yəni elə birinci onlardan başlayaq. Hard disk, Winchester ya da sərt disk ya da onun biraz daha təkmilləşmiş SSD xarici yaddaş qurğusu olsa da sistem blokunun içində yerləşirlər ki, istifadəçilərin məlumatlarını özündə saxlaya bilsinlər. Bəs SSD-nin hard diskdən üstün cəhəti nədir? Daha uzun müddət işləyir, daha təhlükəsizdir və daha sürətlidir. Yoldaşlar, xarici yaddaş qurğularının ilki FTD-dir. FTD 3,5 düyüm diaqonala malikdir. Buradan bura 3,5 düyümdür. Deyirsiniz, düyüm nədir? Düyüm inçdir. İnç. 1 inç 2,54 santimetrdir. Beynəlxalq ölçü vahidlərindən biridir. FTD qurğusu floppy disk ya da yumşaq disk ya da çevik disk adlanır və tutumu cəmi cümlətanı 1,44 MB. Yəni 2 dəqiqəlik bir mahnı yazsan içinə içi doldu. Bu qurğu heç günümüzdə aktual deyil, işləmir. CD qurğuları var. Kompakt disk deməkdir. CD qurğularının xarici görünüşünü görürsünüz. 2 növ var. CD-R və CD-RV. Yalnız yazılır və məlumatlar pozula bilmirsə CD-R'dir, yazılı pozula bilirsə RV. Rewritable sözündən götürülüb. Tutumu 700 MB, 650'sini işlətmək olur. Elə xarici görkəm baxımından CD-yə oxşayan DVD də var. Onun da RRV növləri var. 4,7 GB-dan 17 GB-a qədər işləyir. Blu-ray isə CD və DVD disklərdən daha balacadır görkəm baxımından. Amma yaddaş tutumu daha böyükdür. 25 GB ortalama.
En rahat taşınabilen, yani İngilizce desək portatif, dilimize geçmiş bir sözdür. Portable sözünden götürülüp en portatif yaddaş qurğusudur. Sadece elə də uzun ömürlü değil, USB portu vasitəsilə qoşulur. Çox mexanizmi zəifdir də, yəni 10-15 il ömrü olsa da bir de görürsünüz 2 aya xarab oldu, getdi. Qədimi yaddaş qurğularından biri olan streamer, yəni toy kasetləri maqnit lenti üzərində məlumatları saxlayır. Etibarlı yaddaş qurğusudur və belə deyək, bu yaddaş qurğusunun lenti qırılanda filan ümumi iş çökür də, yəni problem olur və bu lentin ilerleyen dəqiqələrindəki məlumatları oxumaq üçün ora birbaşa keçmək olmur. Gərək ardıcıl bu lenti fırladasan ki, tutaq gəlib toyun axırına çatasan. Ona görə deyirlər ki, streamer kaseti ardıcıl ünvanlanır. Və bununla da yoldaşlar, xarici yaddaş qurğularının da təsnifatı bitmiş olur. Gəlin indi bura qədər danışdıqlarımı sizdən soruşum. Görüm necə mənimsədiniz. Keçin yenə chat bölməsinə ənənəvi qayda ilə bağlı linkdə yazın. Yalnız özümə ünvanlayın mesajı. Başlayaq. Yoldaşlar, idarəetmə qurğularından hansı USB portu vasitəsilə qoşulur və standart olaraq kompüterin daxili hissələrindən biri kimi də qəbul oluna bilir? İdarə etməni təmin edir. Bəli. Düzgün cavab mouse'dur. Bəs onun üstündə diyircək olsa, hərəkətli diyircək, o necə adlanır? Düzgün cavab trackball. Seymur Yusufov, mikrofona nəzarət edin. Kamerada açıq idi, mikrofonda. Yoldaşlar, bəs hansı qurğudur ki, oyun konsollarında istifadə olunur? 2 dənə idi bunlar. Biri çubuğa oxşuyur, birini də 2 əllə tuturlar. Bəli, çubuğa oxşayan joystick, 2 əllə tutulan da PlayStation pultu joypad. Bəs toxunuşlu panel, barmaqla işləyən. Bəli, o da touchpad adlanır. Biz davam eləyək, yaddaş qurğularını soruşum sizdən. Hansı yaddaş qurğusudur ki, ən kiçik ölçüyə malikdir? 1,44 megabayt. Heç bugün işlənilmir o qurğu. Bəli, bildiyimiz alternativ adları da deyin. Floppy, yumşaq, çevik, FTD. Kompakt disk hesab olunur. Yaddaş tutumu 700 megabaytdır. 650'sini istifadə etmək olur. Bəli, düzgün cavab CD. Onun biraz təkmilləşmiş versiyası 4,7 GB-dan 17 GB-a qədər məlumatı özündə saxlaya bilən qurğu hansıdır? Bəli, DVD-dir. Bəs 25 GB ortalama tutumu olan hansıdır? Blu-ray. SSD daha yaxşıdır, yoxsa hard disk? SSD. Hard diskə nəzərən daha sürətli və daha inkişaf etmiş bir modeldir. Yoldaşlar, bəs hansı yaddaş qurğusudur ki, ardıcıl ünvanlanır, maqnit lenti ilə işləyir? Və bayaq bu xüsusiyyətini demədim.
Həmin qurğulara virus yoluxmur. Düzgün cavab toy kasetləri, yəni streamer kaseti. Əla. İndi isə biz dərsin ən sonuncu hissəsinə keçirik. Təxminən 12 dəqiqəlik məlumat qalıb. Daxil etmə, xaric etmə qurğuları. Daxil etmə, xaric etmə qurğularını düz 3 yerə bölürlər. Daxil etmə qurğuları, xaric etmə qurğuları, bir də həm daxil etmə, həm xaric etmə qurğuları. İnformasiyanı kompüterə daxil edirsə, daxil etmə qurğusudur. Kompüterdəki informasiyanı xaric edirsə, xaric etmə qurğusudur. Hər iki işi görə bilirsə, həm daxil etmə, həm xaric etmə qurğusudur. USB portuyla ya da PS2 portunun bənövşəyi ilə qoşulan klaviatura məlumat daxil etməyə əsaslanır. Üzərində 4 növ düymələr mövcuddur. İdarəetmə düymələri var, hərf rəqəmlər var, funksional düymələr var, F1-dən F12-yə qədər və hərəkət düymələri var. Digər daxil etmə qurğumuz digitizer, yəni qrafiki planşetdir. Rəssamlar, memarlar məlumatları bura daxil edirlər, o da kompüterə köçürülmüş olur. Mikrofon da səsimizi kompüterə daxil edən primitiv funksiyalı USB və AUX portlarıyla qoşula bilən bir qurğudur. Görüntülərimiz isə USB portu ilə qoşulan web kamera qurğusu ilə kompüterə daxil olur. Vərəq üzərindəki məlumatları isə kompüterə daxil edən qurğu skanerdir. Skanerin iki növü var. Əllə işləyən və stol üstü, masa üstü. Əllə işləyən marketlərdəkidir. Bax bu. Stol üstünün də 3 növü var. Flatbed, shift-fed və overhead. Televiziya verilişlərini də ekranda göstərmək üçün, kompüterdə göstərmək üçün TV tunerdən istifadə olunur. Bunlar hamısı nə idi? Daxil etmə qurğuları. İndi isə xaric etmə qurğularından danışacağıq. Printer. Kompüterdəki məlumatları xaric edir. Scanner daxil edir. Printer xaric edir. Dərs say mənim, bizdə eləsi var ki, o həm daxil edir, həm xaric edir axı. Bəli, onların adı combine-dır. Ondan az sonra danışacağıq. Printer məlumatları xaric edir. İki cür olur. Impact və non-impact, yəni zərbli, zərbsiz. Zərbli printerlər vərəq üzərinə zərbə vuran iynəli printerlərdir. Literli və matrisli. Digər printerlər isə termodinamik, şırnaqlı və lazerli printerlər isə zərbsiz printer hesab olunur. Monitor da informasiyanı xaric edir, istifadəçiyə çatdırmaq üçündür. VGA və HDMI portları vasitəsilə qoşulur. Monitorun diaqonal ölçüsü, əks etdirmə qabiliyyəti, müdafiə dərəcəsi, matrisinin tipi, təzadlıq dərəcəsi, piksel sayı, açılışın tezliyi, yəni sürətli açılırmı, müşahidə bucağı, yəni hansı tərəfdən baxanda necə görünür tipli, nəyi var? Xarakteristikaları var. Bəs monitorun neçə növü var? 3. CRT, yəni elektron şüa borulu, günümüzdə yararsızdır. LCD, yəni maye kristallik ekran. Bir də plazma. Yüksək iyonlaşdırılmış materiala sahib monitorlar. Birdən proyektorumuz, daha doğrusu monitorumuzsunsa, biz onu birbaşa proyektorla əvəz edə bilərik. Proyektor görüntünü xaric etmək üçün bir qurğudur. Printerin xüsusi növü olan plotter də xaric etmə qurğusudur. Neynir? A0 və A1 ölçülü vərəqlərə informasiyanı xaric edir. Eyni qayda ilə kompüterin yaddaşında olan səs məlumatları speakerlərdən, yəni akustik gücləndiricilərdən, səs gücləndiricilərdən çölə çıxmış olur. Bu da xaric etmə qurğusudur. Yoldaşlar, bura kimi məlumatlarda bir sıxıntı yoxdursa, 3-4 dənə qurğu qaldı ki, hansı ki bununla da dərsiniz yekunlaşır. Onlar da həm giriş, həm çıxış qurğusudur. Həm giriş, həm çıxış qurğuları informasiyanı həm kompüterə daxil edir, həm də ki kompüterdəkini xaric edir. Məsələn, modem. Modulyasiya və demodulyasiya işi icra edir. Həm siqnalları qəbul edir kompüterə, həm kompüterdəki siqnalları xaricə ötürür. Modemin beynəlxalq ölçü və ID boddur, bit bölünsün saniyə. BPS isə onun buraxılış qabiliyyətidir. Fax isə günümüzdə heç lazım deyil bu heç kimə. Çünki onsuz da cəmaət bir-birinə məlumatı WhatsApp-da, e-maildə filan göndərir. Amma
Faks həm giriş, həm çıxış qurğusu kimi hələ də işlədilir. İnformasiyanı göndərir və qəbul edə bilir. Niyə faksı günümüzdə işlədirlər? Çünki təhlükəsizlik cəhətdən idealdır. Bütün güc strukturları belə faksla göndərilən məlumatların şifrələndiyi üçün onları oxuya bilmir. Həm skayneri, həm də printer əvəz edən kombaynda həm giriş, həm çıxış qurğusu hesab olunur. Çünki iki iş görür. Modem olmayanda insanlar şəbəkə adapterləri ilə internetə qoşulurdu. Ona görə şəbəkə adapteri də həm giriş, həm çıxış qurğusudur. USB ilə qoşulurdu kompüterə. Optik disk oxuyucusu da sistem blokunun üzərindədir. Ora diski qoyursan, diskdəki məlumatı kompüterə yazır. Ya da kompüterdəki məlumatı diskə yazır. Qısacası həm giriş, həm çıxış qurğusudur. Öz dilimizdə optik disk oxuyucusu. Və yoldaşlar, toxunuşlu ekran, normal ekranlar çıxış qurğusudur. Toxunuşlu ekranlara toxunaraq barmaqla məlumat daxil edə bilirik deyə. Onlar həm giriş, həm çıxış qurğusu hesab olunur. Video kart və səs kartı da həm giriş, həm çıxış funksiyalı qurğulardır. Lakin video kartla səs kartına giriş-çıxış qurğusu deyə bilmərik. Niyə? Çünki onlar ana platanın üstündədir, onlar xarici qurğu deyil. Dərsimiz bu qədərdir. Sona qədər qalıb tam dinlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, siz bütün dərslərdə belə ideal iştirak edəcəksiniz. Bütün dərslərdə danışdıqlarımız yadınızda qalırmı və dərsə diqqətlə qulaq asırsınızmı deyə arada fasilələr edib sual-cavablar eləyəcəm. Keçmiş dərs, növbəti dərs mütləq sual-cavab olunacaq. Məsələn, gələn dərs yeni nə keçimsə, hardware sual-cavab olunacaq. Testlər veriləcək. Sizə hardwaredən 70 ədəd test verilir bugün. Və o testlər sizdən gələn dəfə təhvil alınır. Neçəsini səhv yazmışsa izah olunur. Və yeni dərs tədris olunandan sonra hətta hardware-yə aid bir dənə quiz də işləyəcəyik ki, görək özümüzü necə göstərə bilirik. Yoldaşlar, ümid edirəm ki, sizin üçün ideal bir hazırlıq periodunun başlanğıcındayıq. Allahın köməkliyi ilə imtahanda uğur qazanacağınıza inanıram. Mən isə bu yolda sizə əlimdən gələn qədər kömək göstərməyə çalışacağım. Sözü sualı olanlar qalır, növbəli şəkildə suallarını verir. Digərləri isə çıxıb istirahət edə bilərlər. Növbəti dərsimiz məntiqdən olacaq. Həftənin 4-cü günü 22:00-da. Ondan sonra isə 5-ci gün yenidən informatika olacaq. Sağ olun, özünüzdən müğayət olun. Görüşmək ümidi ilə. Sualı olanlar isə buyursun. AS-lər mənə, AS-lər, AB-lər mesaj yazsın. Proqramda fərqli olan mövzuları, onlara adlarını çəkim deyim. Biz onsuz da əlavə dəstək eləyəndə elan edirik, narahat olmayın. Yəni, bilməmiş olmayacaqsınız, amma yazmağımız məsləhət. Xüsusi sual yoxdursa, mən yayını yavaş-yavaş bağlayayım. Bəli, hər sualı dərsin başlayır. rekordu növbəti gün səhər saat, gün orta saatlarına qədər, 12-1-ə qədər tam formatda sizə göndərilir və YouTube üzərindən göndərilir ki, siz onun endirilməsi üçün megabayt, gigabayt xərcləməyəsiniz. Yalnız baxdıqda internetiniz getmiş olsun. Ev tapşırıqları isə dərhal, indi sizə göndəriləcək. Axşamınız xeyir. Hər vaxtınız xeyir, buyurun. Məntiq dərsləri də eynən bu qaydada olacaq. Format eyni olacaq, amma məntiqdə işimiz daha böyükdür. Orada proqram daha genişdir. Orada dərslər biraz gec yekunlaşacaq. Proqramda sürətli detallar çox olacaq. Çalışacağıq əlavə dərslər salmaqla bütün proqramı sizə 11 avqusta qədər göstərək. Son günə qədər də dərslər davam edəcək. Amma dərs rekordları, ev tapşırıqların, atılma qaydaları, əlavə video dərslər filan, bəli, eyni qaydadadır. Orada biraz daha geniş məlumatlar var. İlk dərsə qoşularaq dinləyərsiniz inşallah. İnşallah, təşəkkür edirəm. Hər dərsi Gözəl oxumağınız üçün sizə PDF atılacaq Seymur. Bugün biz hardware-ni tədris etdik. Nəzəriyyə 7 səhifədir, amma ümumi cədvəllər filan da düzəltmişəm yaxşı yadda qalmaq üçün 9 səhifə. Bugün siz onu göndərəcəyik. Siz həmin PDF-dən oxuyacaqsınız. Testlərini də göndərəcəyik qrupunuza. Yazacaqsınız, gələn dərsə təhvil verəcəksiniz. Test toplusu əldə etmək istəsəz, əməkdaşlarınıza yazacaqsınız, əldə edəcəksiniz. Yəni alacaqsınız. İstəməsəz, qrupa atılan skrinlərdən idarə edəcəksiniz. Əla. Başqa sual olan?
Yoxdursa yavaş-yavaş yekunlaşdırım dərsi. Növbəti dərsinizdə görüşmək ümidi ilə özünüzdən müğayət olun.